məhkəmədə olub, görüşdüyüm vəziyyət yaxşıdır, salamlar deyildi. Amma indi məni buraxdılar məhkəmə, gördünüz. Məhkəmə getmək istəyir, məhkəmə kim buraxdılar? Nəylə bunu gətiriblər? Nəylə gətiriblər? Heç gətiriblər. Yox, nə istəyirlər? Nə yetmək elə bilər? Nə gəlir? Burdakı məhkəməyə görmək istəyir. O vaxt söhbət edir. Onu indidən o... Adabı qoyda qeymaqsa bir şey olmaz da. Sizinlə qrubu yaradıblar. Bundan bari sizinlə qrubu yaradıblar. CIA-dan adam zat cəlb edirlər. Ay maşallah, ay maşallah. Bak, yeriniz operativdilər, çevikdilər. Neçə ay bundan qabaq ki, şeydi o, bu başa? Bir söhbət də. Yaxşı ki, türkü şirdən zatdan getirdi. Hər şeyin bir yeri var da.